Milli Şuranın sədri Cəmil Həsənli tutduğu vəzifədən getmək niyyətindədir. Bu barədə Həsənli İngiltərədə BBC Azərbaycanca müsahibəsində bildirib. Mən Milli Şura sədirliyindən getməklə bağlı təklif vermişəm. Milli Şura gəncləşməlidir, yeniləşməlidir. Mən artıq 8-ci ildir ki, bu təşkilatın rəhbərliyindəyəm. Nəyəsə insanları çağırırsansa, əvvəl özün o prosesin önündə olmalısan. Londonda, Parisdə, Berlində ya da Washingtonda oturub insanları riskli bir cəmiyyətdə etiraza çağırmağın bir az əlavə mənəvi yükü var. Yaşın elə bir həddidir ki, o yerdən, o cümlədən, bu dünyadan da gərək vaxtında gedəsən deyə Cəmil Həsənli qeyd edib. Həsənli həmçinin vurğulayıb ki, Milli Şuranın sədirliyindən istifa versə də, rəhbərliyində qalmaq niyyətindədir. Milli Şura gəncləşməlidir, yeniləşməlidir. Mən artıq 8-ci ildir bu təşkilatın rəhbərliyindəyəm. Londonda, ya Parisdə, ya Berlində, ya Washingtonda oturub insanları riskli bir cəmiyyətdə etiraza çağırmağın biraz əlavə mənəvi yükü var. Haqsız tutulan bir insanı müdafiə eləmək, cibinə narkotik atılan bir gənci müdafiə eləmək, nahaq yerə universitetdən qovulan bir tələbəni müdafiə eləmək, döyülüb, istintaq prosesində döyülüb öldürülən bir vətəndaşın öz həyatını itirməsinə etiraz eləmək müxalifətçilik deyil, vicdan məsələsidir.